Dünya Bankının hazırladığı Doing Business hesabatında Azərbaycan dünya miqyasında 25-ci yerə layiq görülüb və ən islahatçı ölkə elan olunub. Azərbaycanın növbəti ildə də ən islahatçı ölkə statusunu qoruyacağı proqnozlaşdırılır. İqtisadi islahatların təhlili və kommunikasiya mərkəzində Doing Business 2020-yə dair islahat icmalının təqdimatında bu barədə məlumat verilib. Doing Business 2020-yə dair islahat icmalında 11 indikator üzrə mövcud olan və daha sonra dəyişdirilən, sadələşdirilən prosedurlar haqqında ətraflı məlumat təqdim edilib. İqtisadi islahatların təhlili və kommunikasiya mərkəzinin icraçı direktoru Vüsal Qasımlı bildirdi ki, son bir il ərzində Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanda uğurlu islahatlar həyata keçirilib. Biznes mühitinin əlverişliliyinin daha da artırılması üçün vergi və gömrük islahatları davam etdirilir. Onlayn vahid ixrac ərizəsi, yaşıl dəhliz, elektron məhkəmə, elektron satın alma, tikintidə bir pəncərə, biznesə başlama, elektrikə çıxış, kreditlərə əlçatanlıq, müqavilələrin icrası və əmlakın qeydiyyatı sahələrində mühüm islahatlar aparılıb. Bu səbəbdən Azərbaycanın növbəti ildə də ən islahatçı ölkə statusunu qoruyacağı proqnozlaşdırılır. Bu islahatlar artıq təkcə qanunverici sahəsində yox, həm də ki, implementasiya və kommunikasiya nöqteyi nəzərindən də həyata keçirilmişdir. Və biz düşünürük ki, Azərbaycan Doing Business hesabatında mövqelərini gücləndirəcəkdir. Amma bir məsələ nəzərə almaq lazımdır ki, başqa ölkələr də dayanmayıblar, onlar da islahat aparırlar və hər şey başqa ölkələrin hansı səviyyədə bu islahatları aparmasından da asılı olacaqdır həm də. Və bu nöqtəyə nəzərdə mən düşünürəm ki, bütün hallarda Azərbaycan irəliləyəcək, çünki bizim müşahidələrimiz onu göstərir ki, Azərbaycanda cənab prezidentin müəyyənləşdirdiyi kurs və verdiyi tapşırığa uyğun olaraq islahatlar keçən il olduğu kimi bu ildə digər ölkələrə nisbətən daha sürətlə aparılır. Siz bilirsiniz ki, keçən il Azərbaycanın apardığı islahatlar Doing Business tərəfindən qeydə alınmışdır və 10 indikatordan 8 indikator üzrə Azərbaycanın islahat həyata keçirilmişdir. Hansı ki, bizim ən yaxın rəqiblərimiz Çin, Hindistan və Türkiyədə bu müvafiq qaydada 6-7 islahat idi. Amma bu ildə biz gözləyirik ki, Azərbaycan aparılan bu islahatlar nəticəsində Doing Business-də öz mövqelərini daha da gücləndirəcəkdir. Eyni zamanda bizim aparılan islahatlar Azərbaycanın ən islahatçı ölkələr onluğunda mövqeyinin qorunub saxlanmasına da şərait yaradacaqdır. Doing Business-in biznesə başlama indikatoru üzrə hüquqi şəxslərin cəmi bir prosedurla onlayn dövlət qeydiyyatına alınması üçün əlverişli şərait yaradılıb. Hüquqi şəxsin qeydiyyatı prosedurlarının sayı 3-dən 1-ə, müddəti 3,5 gündən 0,5 günə indirilib. İlkin qeydiyyatla bağlı 90 manat təşkil edən xərclər ləğv edilərək prosedurun tam ödənişsiz olması müəyyənləşdirilib. Yeni qeydiyyat sisteminə əsasən qeydiyyat sənədləri yalnız vergi ödəyicisinin elektron kabinetinə onlayn qaydada göndərilir və bu sənədlərin kağız daşıyıcılarda götürülməsinə zərurət olmur. Aparılan islahatlar nəticəsində artıq dövlət qeydiyyatının aparılmasının bir prosedurla tamamlanması mümkündür. Tikinti üçün icazələrin alınması indikatoru üzrə tikintiyə icazə ilə bağlı bütün texniki şərtlər və rəylər sahibkarın iştirakı olmadan elektron qaydada əldə olunur. Tikinti obyektinin istismarına icazə müddəti 20 gündən 10 günə indirilib. Elektrik təchizatı şəbəkələrinə qoşulma üzrə aparılan islahatlar nəticəsində sahibkarların şəbəkəyə qoşulma ilə əlaqədar elektron müraciət imkanı da yaradılıb. Əmlakın qeydiyyatı üzrə aparılan islahatlar nəticəsində əmlakın qeydiyyatı ilə bağlı bütün xidmətlər əmlak xidmətləri məkanında aparılır. Vergilərin ödənilməsi indikatoru üzrə görülən işlər nəticəsində işə götürən tərəfdən ödənilən sosial sığorta haqqının dərəcəsi 22%-dən 15%-ə endirilib. Əlavə dəyər vergisinin qaytarılması ilə bağlı vergi orqanlarına təqdim olunmalı ərizə elektronlaşdırılıb. Xəyalə Məmmədova, Sira Cabuşov, Xəbərlər.